Təng nəfəslik, ürək döyüntüsü kimi simptomlar insanlarda çox vaxt infarkt, ürək dayanması, boğulma və ya digər mühüm xəstəliklər kimi narahatlıqlar yarada bilir. İnvaziv kardioloq Ürfan Cəfərov STV xəbər açıqlamasında bildirib ki, qorxu, stres, həyəcan olmadan ürək döyüntüsünün şahidi ola bilərik və bu kimi hallar isə xəstələrdə əlavə panika yaradır. Belə olduğu vaxtda pasiyent hesab edir ki, onda aritmiyalar, ürəklə bağlı ciddi problemlər var. Bu zaman xəstə daha çox stres etməyə başlayır. Lakin fiziki müayinələr zamanı heç bir problem aşkar edilmir. Psixolojik ürək döyüntüsü adı dediğimiz şey insanların döyüntü hiss edib, ama bizim baktığımız müayenelerinde, kardiogramasında, exosunda, ritm alter müayenesinde ciddi aritmiya alamətleri görmədiyimiz xəstə qrubunu təşkil edir. Psixolojik ürək döyüntüsü, biz bilirik ki, normal şərtlərdə stres, ani hərəkət, həyəcan, qorxu anlarında insanın ürək sürətində artma müşahidə olması normal bir haldır. Bu, fizyolojik sayılabilecek bir reaksiyadır. Ama bazı insanlarda ise her hansı bir qorxu, həyəcan, stres olmadan da ürəkdəki döyüntülərin artmasını, yəni nəbzin artmasını görə bilirik. Bunlar xəstələrdə əlavə bir panika səbəb olur. O hesab edir ki, onda bir aritmiya hissi var, bir problem var ya da ürəklə bağlı ciddi bir xəstəlik var. Daha çox stres eləməyə başlayır, daha çox döyüntüsü artır və bir loop, qısır döngü dediyimiz bir dövrünə, xətalı dövrünə girmiş olur bu. Daha çox biz bunu panik atak xəstəliyi və ya panik atak diaqnozu olan insanlarda görürük. Təngi nəfəslik və ürək döyüntüsünə qarşı əsaslaşdığımız zaman nəbzimizi və nəfəsimizi hər an yoxluyuruq. Hər dəfə özümüzə nəzarət eləyəndə isə bunu təşvişlə eləyirik və bu proses uzananda narahatlığımıza çarəsizlik də əlavə olunur. Həkimin sözlərinə görə bu kimi hallar mövsümdə az maye qəbul edənlərdə və ya gənc insanlarda da rast gəlinir. Ya daha çox 35-40 yaşa qədər qadın xəstələrimiz bununla bağlı bizə gəlir, daha çox bunu araşdırmaya bilirlər. Bunun da səbəbi daha çox bu insanlarda stresin daha çox olması, hormonal olaraq başqa müəyyən dəyişikliyin olması və streslə baş etmə yönlərinin bizim cəmiyyətimizdə qadınlara daha çətin olmasına qaynaqlanan şeylər olduğunu düşünürük. Kişi xəstə daha az olur, amma onlara da bəzən ola bilir. İnsan dəyişir. Bəzən məsələn 30-35 yaşında, 25 yaşında ilk epizodu ilə bizə gələn xəstələr ola bilir. Bəzən isə xəstə gəlir ki, mən 20-25 yaşından 18-17 yaşından etibarən hər stresdə, hər həyəcanda ya da hər gün, hər həftədə bir dəfə, iki dəfə bu şikayətlərlə qarşı-qarşıya qalıram deyən insanlar da ola bilir. Belə olduğu təqdirdə həkim pasientlərə xəstəliyin patologiyasını izah edir, əks halda isə onlara antidepresant dərmanlar verilir. Şahnu Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.